bina Azərbaycanın ictimai fikir tarixində həmişə müstəsna rolu ilə seçilib. İctimai şuurumuzun, beynimizin, təfəkkürümüzün formalaşmasında bu binada yerləşən Azərbaycan Yazıçılar İttifaqı, daha doğrusu bugünkü adıyla desək, Azərbaycan Yazıçılar Birliyinin böyük xidmətləri var. Müxtəlif dövrlərdə bu quruma rəhbərlik etmiş şəxslər əslində millətin təşəkkülü prosesinin sona çatmasında böyük töhfələr nümayiş etdiriblər və etdirməkdədirlər. Xalq yazıçısı Anar əslində təkcə yaradıcı xadim deyil. Çünki hər bir yaradıcı xadimin əslində mahiyyətində ictimai təfəkkür sahibi olmaq dayanır. Və Anar Azərbaycanın ictimai siyasi həyatında böyük xidmətləri olmuş bir şəxsiyyətdir. Və biz də bugün bu filmdə əsrin yarısından çox olan bir dövrünü əhatə edən Anar yaradıcılığının mahiyyətində, kökündə dayanan ictimai, siyasi fəaliyyətdən danışacağıq. Biz Anarı fərqli prizmadan görəcəyik. Anar elə ilk hekayələrindən ictimai xadimdir. Anarın hekayələrinin romanlarının, qələminin, publisistikasının hamısının içindən əvvəldən ilk qələm təcrübələrindən başlayaraq bir cəmiyyətin dərdləri keçir, millətin böyük ağırları keçir, ictimai problemlər keçir və bunlar bir yazıcı qələminlə təhlil olunur. Fərqi yoxdur. Ona hansı müstəvidən baxırsan, siyasi müstəvidən ya bədii müstəvidən haradan baxırsan bax, Anar orada Azərbaycanın keçmişini görən, bilən və gələcəyini düşünən bir mütəfəkkir kimi görünür. Rəsul Rza və Nigar Rəfbəli ekolundan gələn bir şəxsiyyət olaraq Azərbaycan problemlərinin bütün mərhələlərində öndə olan şəxsiyyətlərdən biridir. Elə onun Mirzə Cəlilə bağlı, Üzeyir bəylə bağlı və o dövrün xüsusilə də Dədə Qorqud mədəniyyətinin tanıtımı ilə bağlı fəaliyyətləri Azərbaycanlı identifikasiyasının yeni dövrə təqdimatı baxımından olduqca faydalı fəaliyyət sferası idi. Əsrin əvvəllərində Cəfər Cabbarlı hansı rol oynamışdı? Azərbaycan ictimai fikrində, Azərbaycan mədəniyyətində, Azərbaycan ədəbiyyatında, Azərbaycan incəsənətində, Azərbaycan teatrında. Anar 60-cı illərdən sonra o misiyanı Anar yerinə yetirdi. O ictimai fikir deyirsiniz. Anar bir neçə nəsil Azərbaycan gənclərinin dünya görüşünün formalaşmasında rol oynamış bir böyük şəxsiyyətdir, bir ziyalıdır. Mən təxminən özüm və mənim yaşıtlarım gözümüzü açandan Anarın əsərləri ilə təsirlənmişik və bu təkcə bədii əsərlər olmayıbdır. Mənim yadıma düşür ki, hələ 70-ci illərin axırı, 80-ci illərin əvvəlləri Anar müəllimin publisistik yazıları çap olunurdu, xüsusən o vaxt ki, Bakı-Baku qəzetlərində və çox böyük reaksiyalara səbəb olurdu. Və o publisistik yazılarda o dövr üçün, Sovet dövrü üçün çox cəsarətli, milli ruhda olan fikirlər səslənirdi. Azərbaycanda ictimai, siyasi fikrin formalaşmasında, yeni düşüncənin yaranmasında Azərbaycanın görkəmli yazısı Anar müəllimin böyük fəaliyyəti və xidmətləri vardır. Amma iş elə gətirib ki, biz Anar müəllimin yalnız ədəbi fəaliyyəti ilə məşğul olmuşuq. Anar müəllimin ictimai, siyasi fəaliyyəti haqqında az məlumatlarımız olub. Və qeyd etmək istəyirəm ki, Anar müəllim yalnız özünün əsərləri ilə deyil, eyni zamanda sonradan özünün ictimai-siyasi fəaliyyəti ilə də Azərbaycanın çox görkəmli bir ziyalısı olduğu faktlarını ortalığa qoydu.
1988-ci ildə mübarizəyə başlamışdıq Azərbaycanın müstəqilliyi, milli azadlıq duyğularımız, milli azadlıq arzularımızın gerçəkləşməsi istiqamətində fəaliyyətə. Amma bir qədər sonra ermənilərin Qarabağ məsələsini ortalığa atması, bizim ərazilərə iddialarla çıxış etməsi bizim mübarizəmizin bir deyək ki, istiqamətini də dəyişdi. Və ermənilər bu mübarizəyə çox hazırlıqla başlamışdılar. Və ermənilərin başladıqları bu mübarizənin arxasında dünyanın lobbiləri, diaspor təşkilatları, dünyanın bir sıra aparıcı informasiya agentlikləri, media qurumları erməniləri ciddi şəkildə dəstəkləyirdi. 1988-ci ilin payız aylarında bu meydan qaynayırdı. Minlərlə insan, Azərbaycan xalqının nümayəndələri, görkəmli ziyalılar bu meydana, bu tribunaya toplaşaraq millətin ictimai fikir tarixinin ən parlaq səhifəsini yazırdılar. Və həmin məqamda şübhəsiz ki, ziyalılar xalqın tərəfində idi. Amma daha çox ziyalı sözünə, daha çox ziyalı dəstəyinə ehtiyac duyulurdu. Və elə həmin məqamda bu meydanda çox dəyərli bir məktub oxunur. Zamanında deyilmiş fikirlər. Və həmin məktubun müəllifi Azərbaycanın xalq yazıçısı, əsərləri sevə-sevə oxunulan Anar Rzayev idi. Mənim əzizlərim, siz tarix qarşısında xalqımızın həm dözümünü, səbrini, həm də iradəsini, gücünü, birliyini nümayiş etdirirsiniz. Bu birliyi göz bəbəyi kimi qorumaq lazımdır. Araya nifaq salmaq, xalqın bir hissəsini başqasına qarşı qaldırmaq istəyənlərə, hər növ fitnəkarlara yol verməyin. Gücünüz yalnız birlikdədir. Üzümü Azərbaycanımızın mərd övladlarına, aclıq elan etmiş gənclərə tuturam. Sizin igidliyiniz daima xalqın yaddaşında yaşayacaq. Ancaq siz özünüzlə yaşamalı, vətənimiz yolunda hələ çox faydalı işlər görməlisiniz. Hamımıza əziz olan Azərbaycana and verib, sizdən aclığı dayandırmanı xahiş edirəm. Bundan yüksək and ola bilməz. And verirəm sizə, müvəqqəti də olsa, aclığı dayandırın. Tələblərimizin icra olunma müddəti insan bədəninin aclığa tab gətirmək möhlətindən qat-qat uzundur. Siz isə mübarizəni davam etdirmək üçün sağ və salamat olmalısınız. Bütün meydanda toplaşanları bir daha ürəkdən salamlayıram. Xalqımızın ağlına, gücünə, qeyrətinə, birliyinə inanıram. Bütün sınaqlardan başı uca, üzü ağ çıxacaq Azərbaycan xalqına eşq olsun. Səsəncilərin axırlarında meydanda oldu olmadı, Anarın sözü orada idi, həmişə sözü orada olur. Ben 88-ci ildə meydanda miting aparanda Anar xəstə idi, rahatsızdı, amma ora böyük gözəl bir məktub yazmışdı. O məktub yadımdadır, çünki məktubu mən oxumuşdum. Meydanda oxumuşdum, çünki cəmaat Anarı gözləyirdi, Anardan umurdular. Sonra Xalq Cəbhəsi yarananda təşəbbüs qrupu bir neçə dəfə yazıçılar tıfağında yığışmışdıq. Anar onda çalışırdı ki, yazıçılar ümumiyyətlə bu proseslərdə bir yuxarıda dayansınlar. Bu cür ziyalıların xüsusilə də kiçik bir adi bir məktubu, kiçik bir essesi, hansısa bir çağırışı çox vaxt cəmiyyətdə ciddi bir silkələnməyə səbəb olur. Anarın da əslində elə o duruşu, özünün problemlərə, özünə məxsus baxışı bir çox hallarda bunu etmək üçün əsas verir. Belə bir zamanda ortalığa çıxan bir sıra ziyalılarımız oldu ki, o ziyalılardan biri də yazıçı Anardır. Mən qeyd etmək istəyirəm ki, Anar müəllim 1987-ci ildən, yəni Azərbaycan Yazıçılar İttifaqına başçılıq elədiyi dövrdən demək olar ki, bu hadisələr başladı. Və biz bu hadisələrin içərisində yazıçı Anarı gördük. 1987-ci ildə dekabr ayında erməni akademiki, həm də Qarbaçovun müşaviri olan Abel Agambekyan Humanite qəzetində, Fransada nəşr edilən Humanite qəzetində çıxış etdi və Qarabağın ermənilərə məxsus olması fikrini səsləndirdi. Və maraqlıdır ki, Agambekyanın bax, bu ilk çıxışına ilk cavabı verənlərdən biri də
yazıcı anar oldu. Meydanda bu azadlık hərəkatı dövründə bizim yazıcılar çox fəal idi və dəfələrlə Anar müəllimin oradakı çıxışlarını eşitmişəm və o çıxışlarla ümumi abhaviyə yön verirdi, daha müdürük, daha soyuqqanlı fikirləri bildirirdi. O vaxtlar mənim yadımdadır ki, hətta Anar indi o öz samballı və təmkinli fikirləri ilə bərabər hər hərəkəti də Anarın, hər jesti də böyük reaksiya doğururdu kütlələr arasında. 80-ci illərdə bu hadisələr başlayanda aləm qarışıb bir-birinə. O zaman bir canlı efirdə, Dövlət Azərbaycan Televiziyasında canlı efir qurmuşlar. Anar müəllim, Yusif Səmədoğlu bir neçə yazıcı danışırdı. İlk dəfə canlı efirdə mən gördüm ki, Anar əsəbi dövrdü, gərgin dövrdü, yandırıb siqaret çək. O dövrün milli azadlıq hərəkatında, meydan hərəkatında belə bir atmosfer vardı ki, bir yazıcı mütləq yaxud da bir tanınmış siyasi, ictimai, ədəbi sima mütləq cəmiyyətin önündə bu prosesləri yürütməliydi, aparmalıydı, biraz da daha çox fədakar və daha çox qəhrəman obrazında görünməliydi. Qobustan jurnalının 3-cü sayında bizim 3 rəngli bayrağımız haqqında bir məqalə gedib. Həmin məqalənin müəllifi o dövrün tanınmış tədqiqatçılarından olan Mövsüm Əliyevdir. Və çox maraqlıdır ki, 1989-cu ildə bizim 3 rəngli bayrağımızı meydanlarda dalğalandırmağa görə cinayət cəzası kəsildiyi bir vaxtda, məsələn, o dövrdə bizim 3 rəngli bayrağı gəzdirən ziyalılarımızdan birinə 6 ay cəza kəsilmişdi. Həmin dövrdə bizim 3 rəngli bayrağımız haqqında Qobustan jurnalında məqalə çap edilir. Və Anar müəllim həmin dövrdə Qobustan jurnalında o məqaləni çap etdirir. Самым грубейшим образом были нарушены конституционные законы СССР и Азербайджанской ССР. Самым беспардонным образом был попран суверенитет республики. Без какого-либо, пусть даже формального согласования с руководящими органами республики, эта акция готовилась из-под тышка, вероломно и коварно, под фальшивый аккомпанемент лживых высказываний ряда высокопоставленных лиц, успокаивающих азербайджанский народ и усыпляющих бдительность его интеллигенции, депутатского корпуса. Вводятся войска на территории своего же собственного государства и уже заранее рассчитывая на неизбежные жертвы, ибо за несколько часов до агрессии в больницах города готовили свободные койки, мобилизовали медперсонал. Так вот, не считается даже нужным уведомить об этом Верховный Совет страны, не говоря уже о получении его согласия на столь ответственный шаг. 1990-cı ilin fevral ayında Moskvada SSR Ali Sovetinin sessiyasında 20 yanvar hadisələrinə siyasi qiymət verilməsi ilə bağlı da əsas təşəbbüsü irəli sürənlərdən biri yazıcı Anar olur. Və həmin sənədlərə mən diqqət yetirmişəm, bu o qədər də asan da olmayıb. SSR Ali Sovetinin deputatı seçildi. Mənim yadıma gəlir Anarın o tribunadan hansı həyəcanla Qarabağın dərdləri, orada Azərbaycanın haqlı mövqeyini çatdırmışdı qurultaya və o çıxışdakı mövqe əslində o tribunadan deyilən o söz burada deyək, Azərbaycan içərisində deyilən yüzlərlə başqa çıxışlardan da başqa tələblərdən yüz qat daha artıq dediyim kimi üstündür, çünki onu bütün dünya eşidirdi. Sovet dövlətinin dağılması prosesində gedən bu hadisələrdə biz Anar müəllimin çox ciddi fəallığını görürük və bu dövrdə o dövrün ən məşhur tanınmış ziyalılarından olan Orja Süleymanovla, Çingiz Aytmatovla əlaqələrin yaradılmasında, onları Azərbaycanın mövqeyini dəstəkləməyə dəvət etməkdə Anar müəllimin çox böyük fəaliyyəti oldu və bəlkə də Orja Süleymanovun Qarabağ məsələsində bizi dəstəkləməsi ilə bağlı Anar müəllimin fəaliyyətini biz xüsusi qeyd etməliyik. Ədalət qəzeti yarananda Mirzə Cəlilin üslubunu tutmuşdu. Mirzə Cəlilin üslubunu tutmuşdu. Və Mirzə Cəlilin üslubu da Anarın 1966-da belə bir kitab var, Anarın əsəri var.
onda da biz neçə yaşım vardı mənim? 7-də 8-də oxuyaq da, deyək yani kitab çıxanda, həmin vaxtlar. Və onu oxuyurduq, çox ləzzət eləyirdi də. O Mirzə Cəlil üslubunda idi o kitab. Mirzə Cəlilin yazılarının, deyimlərinin üstündə yazılmışdı. Yəni o mənə bir ləzzət eləmişdi də. Yəni mən də Ədalət qəzetini açanda Anardan örgəni Mirzə Cəlilə söykənib Ədalət qəzetini o üslubda bıraxdım. Bax, yəni Ədalət qəzetinin o böyük bir oxucu kütləsi toplamasında, o zarafatlarında, o ironiyalarında, o sarkazmlarında ki Mirzə Cəlildən gəlir, mən onu Anardan öyrənmişdim ki Mirzə Cəlildən belə istifadə eləmək olar. Azərbaycanın çox çətin, mürəkkəb dövründə taliyyə yüklü məsələlər məhz gördüyünüz bax bu binada Azərbaycan Respublikası Milli Məclisində qəbul olunurdu və Azərbaycan Respublikası Ali Sovetin Milli Şurasının ilk iclasına da elə Anar sədrliyi etmişdi. Bundan başqa Anar Azərbaycan Respublikası Milli Məclisinin ilk çağırışlarının elə ilk iclaslarına da rəhbərlik edən İctimai xadimimiz idi. Sonrakı dövrlərdə də Anarla biz millət vəkili olaraq həmkar olmuşuq bir yerdə Milli Məclisdə. O Mədəniyyət Komitəsinin sədri olub. O komitədə Azərbaycanın biz çox vacib mədəniyyət məsələlərinin qanunlarda əks olunması və qanunlarla tənzimlənməsi üçün onun xüsusi səyi olub, onun deyək ki, ağlı, intellekti, sonra böyük vətəndaşlıq ruhu o qanunlara hopub, o qanunların bizim millətimizin xeyrinə qəbul olunmasına imkan şərait yaradıb. Anar uzun illər Azərbaycan Milli Məclisinin deputatı olub, həm də Mədəniyyət Komitəsinin sədri olub. Bir çox böyük layihələrin həyata keçirilməsində, mədəniyyət sahəsində, sənət sahəsində həyata keçirilməsində Anarın müstəsna xidməti var. Anar o komitənin sədri ki, müstəsna xidməti var. Anar Azərbaycanda yeni bir nəslin yetişməsində, yeni bir müstəqillik arzusu ilə yaşaya biləcək, gələcəkdə Azərbaycanı müstəqil görmək istəyən bir nəslin yetişməsində də müstəsna əhəmiyyəti var. Anarın da mən hesab edirəm ki, Azərbaycan tarixində əvəz olunmaz rolu vardı və Azərbaycan həm də samballı bir ədəbiyyat xadimi kimi də Azərbaycan cəmiyyətində həmişə bu mövqeyi qoruyub saxlayacaqdır. İllərin repressiyalarında, 30-cu illərin repressiyalarında çox dəyərli gəncəllər, ziyalılar məhv edilmişlər. Onlardan biri də Niyar xanımın atası Qudadat bəy Rəfibəyli ilk Azərbaycan müstəqil hökumətində, xalq cümhuriyyətində nazir vəzifəsini tutmuş bir insan. Sonra repressiya qurbanı olmuşdur. Ancaq tarix hər şeyi öz yerinə qoyur. Repressiya qurbanı olmuş Qudadat bəy Rəfibəylinin qızı Niyar xanım Rəfibəyli böyük yol keçmiş Azərbaycanın mədəniyyətinin inkişaf etməsi uğrunda çalışmışdır. O öz həyat yoldaşı Azərbaycanın böyük şairi Rəsul Rza ilə birlikdə Azərbaycan ədəbiyyatının yüksəltməsində xüsusi rol oynamışdır. Və məmnunam ki, onların evladı Azərbaycanın böyük yazıçısı Yazıçılar Birliyinin sədri Hörmətli Anar da öz əcdadlarının, öz anasının, atasının işini davam etdirir və Azərbaycan
edebiyatının, medeniyatının inkişafına öz hizmetlerini gösterir. Görürsünüz Gence ne kadar büyük insanlar getirir. Bir aileden üç halk şairi Resul Rıza, Niyar Hanım Refiveyli, Anar. Eşk olsun Azerbaycan'ın elmine, medeniyetine, edebiyatına. Ben adeten teltif olunduğum nişanları takmıram. Ama bugün bu nişanı takmışam. Çünkü 1980-ci ildə Azerbaycan dövlət mükafatını da Şəhərin Yay Günləri piyesinə görə mənə siz vermişsiniz. Anamla bağlı çox yazılarım var. Həmişə onun mövqeyi mənə belə doğma olub. Bu gün də doğmadı. İndi baxmayaraq yazıçılar tuvağının sədri kimi ona bəzən hücumlar da olub. Amma Anar, deyim ki, bir Azərbaycan çərçivəsində deyil. Bütün bölgəmizdə, Türk dünyasında, eyni zamanda dünyada tanınan yazıçılardan biridir. Mətbuatın yazdıqları Anar müəllim üçün çox vacib bir mənbədir. Bu baxımdan biz həmşə, həm 525-ci qəzetdə, həm digər qəzetlərdə də Anar müəllimin çevik reaksiyalarını görmüşük. Kimsə hansısa bir məsələ barədə fikir bildirirsə, yazıçılar birliyi ilə bağlı, ictimai məsələlərlə bağlı, Anar müəllim çox həssas münasibət bildiribdir bu məsələlərə. 525-ci qəzetdə də demək olar ki, Anar müəllimin bütün bu publisistik yazıları və hadisələrə reaksiyası çap olunubdur. Ziyalı xalqın yanında olmaya bilər, amma həmişə xalqdan yana olmalıdır. Anar xalqdan yana olan ziyalılarımızdandır. Bəzən gənc ədəbiyyatçılar onu biraz, yenə deyelim, maksimalist, biraz da qara cürüsulu zihniyyətindən alt üst eləməyə çalışırlar. Bəzən bizim özümüz də ondan tələbimiz bir vaxtlar daha çox idi. Amma bu cür tələb qoymaq olmaz ziyalı qarşısında. Ziyalı öz potensialı nəyə çatırsa, onunla xalqdan yana olmaq prinsipini davam etdirir. Hər bir yaradıcı insanın mahiyyətində bir ictimai təfəkkür var və ictimai təfəkkürün arxasında dayanan vacib amil isə humanizm prinsipləridir. Çox-çox illər bundan əvvəl televiziya ekranlarından Anar'ın humanizmlə bağlı çox maraqlı bir fikrini eşitmişdim və o fikir bugünə qədər qulaqlarımda səslənir. Bütün millətlərin balaları xoşbaxt, dost və arxayınçılıq şəraitində yaşasın. Bu arzumu mən bildirmək istəyirəm.